Nəsimi rayon polis idarəsinin əməkdaşları tərəfindən daxil olmuş əməliyyat məlumatı əsasında həyata keçirilən tədbir zamanı Bakı şəhər sakini əvvəllər məhkum olunmuş 1965-ci il təvəllüdlü Rövşən Fətullayev saxlanılıb. Ondan Kalaşnikov markalı avtomat patron darağı və 11 ədəd patron aşkar olunaraq götürülüb. Rövşən Fətullayev silahı satmaq niyyəti ilə özündə saxladığını bildirib. Qara çantada bir avtomat Kalaşnikov tipli 11 patron və bir daraq götürülüb. İdarə əməkdaşları tərəfindən keçirilən digər əməliyyatlar zamanı isə narkotiklərin satışı ilə məşğul olan 1988-ci il təvəllüdlü Qədir Hüseynov, 1967-ci il təvəllüdlü Nazim Əbilov və 1979-cu il təvəllüdlü Asif Yaqubəliyev saxlanılıblar. Onlardan ümumilikdə 4 kilogram heroin, metamfetamin və marixuana aşkarlanıb. Faktlarla bağlı araşdırmalar davam etdirilir.